Avropa Parlamenti Moldovanın Avropa İttifaqına üzvlük ərizəsini təsdiqləyən qətnamə qəbul edib. Bu barədə Avropa Parlamentinin rəsmi saytında məlumat dərc olunub. Bildirilib ki, mayın 5-də qəbul edilən qətnamə ilə Avropa Parlamenti Moldovanın Avropa İttifaqına üzvlük müraciətini alqışlayır. Sənəddə Moldovanın Ukraynadakı müharibədən zərər gördüyü və 450 mindən çox Ukraynalı qaçqını qəbul etdiyi qeyd olunub. Eyni zamanda qətnamədə Avropa İttifaqının Moldovaya makromaliyyə yardımı göstərməli olduğu diqqətə çatdırılıb. Qeyd olunub ki, Avropa İttifaqı Moldovaya namizədliyi statusu verməli və Avropa Komissiyası da ən qısa vaxtda müraciətin qiymətləndirilməsinə başlamalıdır. Xatırladaq ki, Moldova Ukrayna tərəfinin analoji addımından sonra martın 3-də Avropa İttifaqına üzvlük üçün müraciət edib.